Oğuz rayonunda piyadanın vurulması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Reportun Şimal-Qərb bürosunun məlumatına görə, hadisə bugün günorta saatlarında Oğuz şəhəri ərazisində qeydə alınıb. Belə ki, 2011-ci il təvəllüdlü Nurbabək qızı Məmmədova yaşadığı evin qarşısında qadın sürücünü idarə etdiyi avtomobil tərəfindən vurulub. Yaralı kəlləbəyin travması ilə ilk olaraq Oğuz rayon mərkəzi xəstəxanasına, daha sonra vəziyyəti ağır olduğundan Mingəçevir şəhərinə göndərilib. Faktla bağlı araşdırma aparılır.